Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Sualım var komandası olaraq biz bugün gəzə-gəzə gəldik Müşfiqabad qəsəbəsinə və burada olmağımız o qədər də təsadüfü deyil. Arxada görürsünüz o rəhmətliyin büstünü də. Və arxa fonda bu kişinin olması da o qədər təsadüfü deyil. O insanlar üçün, o oğlanlar üçün, o oğullar üçün dünyada fərqli şeylər vardı ki, hansı ki o onun üçün, onlar üçün çox qiymətli idi. Bugün də bu qəsəbədən və bu əhalidən soruşacaq ki, dünyada sizcə ən qiymətli şey nədir? Görək, ağıllar, fikirlər üst-üstə düşürmü? Bunun ancaq şahid ola bilərsiniz. Siz də fikirləşin bu 30 dəqiqə ərzində. Görək, sizin o cavabınızla axırdakı nəticədəki o cavab üst-üstə düşəcəkmi? Düşsə, sizə halal deyəcəm. Düşməsə də yenə sağ ol deyəcəm, amma düşsə halal deyəcəm. Nəysə, biz başlayırıq inşallah 30 dəqiqə ərzində görək hansı cavablar çıxacaq. Bu, maddi və mənfəət dolu bir dünyada çıxsa, nə yaxşı, nə əla bizlərə ki, o cavabı çıxartmağa çalışacaq. Sualımlar başladı. Bəxtiyar, səncə dünyada ən qiymətli şey nədir? Bilmirsə. Verilən cavablara görə öyrən həyatı. Yaxşı. Salam əleyküm. Hər vaxtınız xeyirli olsun. Adınızı bilmək olar? Musa. Musa. Birinci yerdəkindən başlayayım, sonra göydəkindən başlayaram. Əsas yerdəkidir. Musa müəllim, sizcə dünyada ən qiymətli şey nədir? Can sağlığı. Başqa? Başqa. Evlad, atana, valideyn. Mənim ağlımda var. Ağlımdakını əgər cavab verə bilsəz, sizin üçün bir alqış səsləndirəcəyim. Yox. Deməsəniz, artıq bu da sizin aləminizdə bir cavab olacaq. Can sağlığı, övlad, başqa? Valideyn. Valideyn, başqa? Bir də varlıq, insan varlığı. İnsan varlığı, yəni pul, var dövlət yoxsa? Ya, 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 insan varlığı, pul, dövlət, var hamı. Bizim varlığımız yəni, sizin həyatda varlığınız. Bəli. Vəssalam, siz belə düşünürsünüz. Dövlət edilir. Çox sağ olun. Axırda baxarsınız, ki görək cavab nə çıxacaq. Hər vaxtınız xeyirli olsun. Adınız nədir? Adım Rafiq. Rafiq müəllim. Siz həmişə belə yüksəkdə dayanmağı xoşlayırsınız? Yox, həmişə yox, əlim deyil. Əl üzü verin, çıxın oran. Rafiq müəllim, Musa müəllimə soruşduqlarımızı sizə də soruşuram. Dünyada ən qiymətli şey? Dünyada ən qiymətli şey, birinci can sağlığı, ikinci vətən. Başqa? Birinci can sağlığı, ikinci vətən. Can sağlığı olmasa vətəni qoruyamaz. Bəlkə xəstə-xəstə vətən arzunu çəkək? O da olar. Vətən dərdi çəkək? Vətən dərdi birinci dərdi. Onda vətən sonra can sağlığı? Vətən olarsa can sağlığı olar. Yəni? Yox, elə eləmsin. Çünki vətənimiz olmasa, canımızın sağ olmasına nə fayda? Fayda elədir. Deyil mi? Elə. O qədər elə köçəri insanlar var ki, deyirlər ki, kaş ki vətənimdə olardım. Kaş ki vətənimdə olardım, can olmasa olar. Axırda baxarsınız inşallah. Sağ olun, var olun. Thank you.
Salam əleyküm. Ustanuş olsun. İçəri girməyəcək, qaranlıqdır. Burdan elə sizə soruşaram. Salam əleyküm. Necəsiz? Nə var, nə yox? Burdan düşür, Bəxtiyar. Düşür. Adınız nədir? Nurullu. Nurulla? Bəli. Nurulla. Əslində o Nurullanın axırıncı hərfi H olmalıdır. Bilirsiniz onu? Nurulla deyil. Nurulla olanda çünki ad tamamilə mənasızlaşır. Amma Nurullah olanda nə olur? Allahın nuru deməkdir. Onu o vaxtı o bizim böyük qardaşlarımız dırnaq arasında onu o hını götürüblər, olur mənasız bir ad Nurullah. Vəssalam. Amma əsas Nurullahdır. Nəysə, mən burada müəllimlik eləmək üçün gəlməmişəm. Sizə bir sual verəcəm. Nurullah müəllim. Dünyada ən qiymətli şey nədir sizcə? Can sağlığı. Sonra? Başqa? İkinci versiya var. Ən qiymətli mənim də başımda. Can sağlığı. Usta, özünüzü görmək istəyirsiniz ekranda? Gəlin onda bura, xahiş edirəm. Yo, ora qaranlıqdır. Gəlin bura, zəhmət olmasa. 200 avan da olsun. Əliniz, qolunuz var olsun, xeyirli iş deyin. Adınız nədir? Qüdrət. Qüdrət. Qüdrət usta, deyək də, belə şeyə görə, peşəyə görə, sənətə görə. Sizcə dünyada ən qiymətli şey nədir, amma ayaqqabı deməyin. Ayaqqabı deməyin. Ən qiymətli. Sağ olun. Can sağlığı. Sizə görə də. Başqa? Başqa məncə ondan da yaşıyla. Ancaq can sağlığı. Sağlamlıq can sağlığı. Möhtac olmayasınız o qiymətli şeyə. Sağ olun. Açırıq. Çünki biz qapıları həmişə səmimiyyətlə açırıq. O içərdən gələni də səmimi görməyə arzulayırıq ki, qoy səmimi olsun. Adınız nədir? Adım Səhətdir. Səhət. Səhətinizdə nə var, nə yox? Çox sağ olun. Salamatçılıqdır. Çox sağ olun. Yaxşı olsun inşallah. Səhət qoymuşsunuzsa yəqin ki, yaxşı olar. Səhət müəllim, işiniz avan da olsun, yorulmayasınız. İlin günün bu vaxtında, günəşin altında sürücü işləmək çətin peşədir, belə deyək. Çox səbir istəyir, güc istəyir, qüdrət istəyir. Dünyada ən qiymətli şey nədir səhət qardaş üçün? Can sağlığı. Vəssalam. Yo, bir nömrəli insana can sağlığı lazım. Sonra? Sonra çox, hansı mənalarda? Məsələn. Məsəl üçün sizdə, bax, səhət dedi ki, dünyada ən qiymətli şey can sağlığıdır. İkinci versiya var mı, nəysə? Fikirləşdiyiniz? Mən sizi düzgün başa düşmədim, ona görə... İkinci versiya yoxdur da, yəni... Ne ola bilməz, çox mu versiyalar var? Onu da bir dənəsini deyin. İnsana lazım olan can sağlığı, məhəbbət, xoşbəxtlik. Amma ən birinci can sağlığı. Bəli, birinci can sağlığı. İkinci də ki, mən sizə, sizin bu verilişi mən həmişə izləyirəm. Sizi mən aralıdan gördüm, çox məmun oldum. Amma heç təbəssüm eləmədim, uzaqdan bizi görənlər bir kilometr əvvəldən başlayır gülməyə. Yo, bilirsiniz necə? Mən çox şadam ki, siz bizim bu qəsəbiyə gəlib çəkiliş aparsınız. Mən sizin bu verilişi çəkənə də, göndərənə də çox təşəkkür edirəm. Ona görə ki, həqiqətən də mən şəxsən öz adımdan deyə bilərəm ki, mən sizin verilişi həmişə izləyirəm. Siz qardaşa da mənim çox minnətdarım var. Çox ona görə siz çox səmimi çəkişlər aparırsınız. Amma bizim bu müşriqə bir nəzarət yetirsəniz çox gözəl olur. İnşallah onu da axırda deyəcəyik sözümüzlə. Sağ olun, çox sağ olun, sağ olun, yorulmayasınız.
Eşk olsun ağsaqqallara. Necəsiz? Nə var, nə yox? Mənim yerim həmişə bax buradır. Sağ olun. Mərkəzdə oturmalıyam. Necəsiz? Sağ ol. Sağ ol, yaxşı. Yaxşıyıq. Həmişə ekranda bu mənzərə var. Mən ortada, sağımda, solunda iki dənə ağsaqqal. Düzdür? Bəli, bəli, bəli. Sağ olun. Adınız nədir, ağsaqqal? Adım Qasım. Qasım. Qasım kişi. Qasım dayı. Bəli, bəli, bəli. Hansını qəbul edirsiniz? Hansını desən o, hansını desən o. Hansı məsləhətdir? Qasım dayı. Dünyada ən qiymətli şey nədir sizcə? Can sağlığı. Can sağlığı. Ən qiymətli şey odur. Mən başa düşə bilmirəm. Bu əhali, yəni Müşfiqabad qəsəbəsinin sakinləri hamısı, yəni belə məcazi deyirəm, bunu pis başa düşməyin. Xəstədir hamısı, deyir ki, hamı deyir ki, can sağlığı. Can sağlığı, can sağlığı. Siz sual verirsiniz ki, həyatda ən qiymətli şey. Ən qiymətli şey o bizdə can sağlığında. Vəssalam. Vəssalam. Qasım dayı, neçə yaşın var sənin? 68. 68 yaşım var. Və indiyənə qədər anlamısan ki, görmüsən ki, dərk eləmisən ki, dünyada ən qiymətli şey can sağlığı. Can sağlığı. Vəssalam, şüttəmə. Sağ ol. İndi keçək. Ağsaqqal deməyə biraz utanıram. Adınız nədir? Ələmdar. Ələmdar müəllim. Bəli. Olar? Olar. Olar. Sağ olun. Ən yaxşısı belədir, adım özü qəbul eləsin. Yoxsa zorlama deyirsən, dayı, nə bilim, ağsaqqal, dilan, peşmət. Ələmdar müəllim, dünyada ən qiymətli şey nədir sizcə? Qasım dedik ki, bilməyəcək, can sağlar. Qasım dayının əlində əsa var, sizin əlinizdə əsa yoxdur. Deyirsiniz, nə vaxtsa əsa olacaq, indidən can sağlığı. Vəssalam. Uşaqlar da, sizin uşaqlar da elə bilirlər ki, can sağlığıdır. Onlara da öyrətmişsiniz. Nə deyirlər onlar, indi bax, gedib soruşsam. Nə təhsilər, onlar o qarmasa bilərlər. Uşaqların öz fikri var. Öz fikri var. Onlar... Amma Ələmdar dayı deyir ki, Ələmdar müəllim. Can sağlığıdır, vəssalam qardaş. İkinci versiyo ola bilməz, daha bəsdir, daha mənə daha niyə yorursan? Demirsə, sağ olun, var olun. O əlindəki əsan da tulla yaraşmır sənə. Yaraşmır, yaraşar. Yaraşmır, yaraşar. Yaraşdırarsan? Yox, yəni deyirəm, cavan oğlansan, tulla onu. Yox. Sağ olun. Elə bir şeydir ki, əsa hamıya qismət olur o. Bəli, bəli. O da əsadır. Bəli. Amma eləsi var ki, gəzdirmirək onu, çox qocalar görürük. Yox, lazım, hamıya lazım olur o, qocalanda. Lazımdır. Yəni ki, lazımdır ki, onu gəzdirir də. Lazımdır. Amma mən pis mənada demədim, yox, dedim ki... Mən də pis mənada demirəm. Amma siz deyirsiniz ki, nə qədər hərlənib fırlansan da onu əlivə alıncəsən. Elə uşaq var ki, o hasanı görəndə gülürlər, amma gülməzsən. Həmin o uşaqlar vaxtını o hasanı götürəcək əllərinə. Gülmək lazımdır. Təbii ki, qocalı... Çox adam gülür, amma yox. O hasa elə bir şeydir ki, hamının əlinə gələcək. Gülmək yaxşı deyil, gülmək yox, yaxşı yox, deyil, çünki yox. Dünya yumrudur. Kim gülərsə başına gələr. Sağ olun. Xeyirli qocalasız, gün keçirəsiz inşallah. Sağ olun. Hörmətli tamaşaçılar, görürsünüz, hələ ki dünyada ən qiymətli şey can sağlığıymış. Amma mən fərqli bir şey fikirləşirəm. Bundan da təbii ki, axırda tanış olacaqsınız. Amma bir nəfər dedi, ağzından çıxartdı onu. Amma tam bilmək istəyirsinizsə, təbii ki, sualım varın, nəticəsini gözləyin.
Hələ 15 dəqiqəmiz var. Hələ ki tamamlanmamışıq. Yəni hələ ki birinci sırada can sağlığı gəlir. Amma əslində birinci sırada başqa bir cavab almalıdır və olmalıdır da. Onu axırda biz özümüz deyəcəyik. İzləyin, həmən o cavabın şahidi olacaqsınız. Salam əleyküm. Necəsiz? Siz müəlliməsiz, səhv eləmirəmsə. Çox sağ olun. Adınız nədir? Fatma müəllimə. Burada utanmaq, çəkinmək lazım deyil. Tamamilə səmimi bir sual verəcəyim sizə və səmimi cavab istəyirəm. Dünyada ən qiymətli şey nədir sizcə? Nə olur, can sağlığı. Ancaq can sağlığı. Sağ olun. Siz? Can sağlığı, evladlar. Can sağlığı və evlad. Başqa versiyə yoxdur? Yox. Uşaqlara da deyirsiniz ki, dünyada ən qiymətli şey can sağlığı və... Xoşbəxtlikdir, evladdır. Vəssalam. Çox sağ olun. Yorulmayasınız. Salam, kişi. Səhərdən düşmüsən dalımızca ki, məni çəkin. Sizin sualınız nədir? Mənim sualım. Sənin sualın yoxu, mənim sualım. İndidən özünü itirdin. İndi kişisən cavab ver. Adın nədir? Adım Seymur. Seymur. Seymur, nə sinifdə oxuyursan? 9-cu sinif şagirdiyəm. 9-cu sinif şagirdisən. Yaxşıdır dərslərin? Belə də orta. Yemək yemisən? Mən? Bəli. Yemisən? Nə yemisən kişi kimi? Təmiz. Yumurta. Qarğınaq yoxsa belə soğutma? Qarğınaq xoşmayın, soğutma. Maşallah. Qadası, dünyada sənin aləmində bax. Təmiz cavab ver, yaxşı mı? Bax, Seymurun aləmində dünyada ən qiymətli şey nədir? Can sağlığı, uzun ömür. Bir də... Mənə tost deyirsən? Tost. Can sağlığı, sonra... Uzun ömür. Uzun ömür, uzun yaşamaq istəyirsən? Uzun. Nə qədər yaşamaq istəyirsən? Allahın verdiyi, nə qədər ömür yolu da. Onu biz bilmirik, o uzundur, qısadır. Amma uzun yaşamaq istəyirsən. Uzun, qağa deyil ki, 300 il yaşayaq. Nə qədər... Uzun yaşayıb belə olmaqdansa, qısa yaşayıb biraz belə olmaq hamısına yaxşıdır. Gəzmək onunla yaxşıdır, bəli. Amma Seymur deyir ki, can sağlığı. Can sağlığı, bəli. Yaxşı yiyib dobuşumu doldurur. Nə deməsələr? Sağ ol. Əsləri yaxşı olsun. Sağ ol. Thank you.
Ay dayı. Hoş gelmişsin. Hoş görmüşük. Hara hoş gelmişik? Bura Müşük kəsəbəsinə. Kəsəbəsinə. Yəni biz gəlmişik, biz ancaq yollardayıq. Bizə çay təklif olunur, yemək təklif olunur, amma biz getmirik. Biz ancaq sual verib cavab alırıq. Dayımın sinəsi doludur yoxsa boşdur? Elə nə tədirsən o var, o cür var. Doludur. Bəli. Dolu olsun. Çünki bizə dolu sinə lazımdır. Boş sinə lazım deyil. Dayımın adı nədir? Adım Şahbədir, Zakir Laçınovun müvəqqəti qaşqınıyam. Müşrik qəzəbəsində müvəqqəti bəskunlaşmışıq. Əcəb öləmişsiniz. Zakir dayısınız. Bəli, bəli. Zakir dayı. Zakir dayı, dünyada siz buna gərək cavab verəsiniz. Bəli, bəli. Siz cavab verməsəniz, vallahi mən bir iki saniyə dayanmayacağım burada. Yə, verəcəm, nə tədəcəm. Dünyada ən qiymətli şey nədir Zakir dayı? Dünyada ən qiymətli səbirdir. Səbir eləsən, hər iş görə bilərsən. Başqa? Başqa da nədir? Səbir deyir, ondan sonra. Zakir dayı hardan gəlib? Laçın onur. Laçın? Minkən kəndindən. Laçın? Bəli. Gözümüz? Bəli, bəli. Torpağımız? Bəli. Hər şeyimiz. Bəli. O Qarabağ güşəsinin ən gözəl yerləri. Biz istəyərik ki, həmişə indi, öz torpağımıza qayıdaq. İndi inşallah. Bəli. O sizin üçün nədir? O bizim üçün ən müvəqqəti ürəyimizdə olan bir yaradır. Yaradır, bəli. Yaradır. Yaradı, amma sizin üçün nədir? Sizin üçün candan əziz. Torpaqdır. Bizim ən canımız torpaqdır. Deməli, dünyada ən qiymətli şey? Torpaqdır. Torpaq olmasa, vətən olmaz. Sağ olun. Darta darta çıxartdım Zakir dayıdan. Sağ olun. Dayı, salam mələkim. Salam. Necəsiniz? Nə var, nə yox? Yaxşısan mı? O televizirdə baxıram. Axsaqqallara sual verirsən. Həmən adamsan. Sən cavan saqqalsa? Yox, elə mən də deyirəm. Yəni televizirdə baxıram, görürəm ki, sual verirsən axsaqqallara, onlar da cavab verirsən. Neyliyə, bizimki də axsaqqallarlandır. Elə, xoşdur. Kiminki kim olar, bizimki də sizinkindəndir. Biz. Olar? Olar. Sizin o içinizdəki, o ürəyinizin içindəki o nə isə çıxartmaq mənim üçün böyük bir məktəbdir. Çox sağ olun. Sizi də sağ olun. Adınız nədir? Nəcəb. Nəcəb dayı. Nəcəb dayı, dünyada ən qiymətli şey nədir? Ən qiymətli şey insanın insana hürməti. Düzdür. Bu başqa bir versiya, başqa? Hürməti. İnsanın sağlamlığı, ailədə mehribançılığı. Dövlətini sevmək yaxşı idi ki, öz dövlətini sevəsən. Qarabağı bizim dadımız, ürəyimiz ağrıyır ki, Qarabağımız alınsın, bizim olsun. Bax, bu şeydir. İndi 4-5 dənə şey saydınız. Bunun hansını birə qoyaq? Lap, hansını birinci yerə qoyaq? Ən birinci Qarabağımız. Qarabağımız alınmış. Ay, sağ olun. Ən birinci Qarabağımız alınmalı. Vəssalam. Vəssalam. Yəni? Yəni Qarabağ bizimdir. Bizimdir. Bizim. Dünyada ən qiymətli şey? Ən qiymətli şeyimiz bizim oldu. Vəssalam. Vəssalam. Halal olsun. Sağ ol. İnşallah. Sağ ol. Çox sağ ol. Thank you.
Yanımda sana Bəxtiyar. Gəl görəyə Bəxtiyar, gəl. Salam mələkmə, ay dayı. Nə tərsiniz? Nə var, var o. Yaxşısınız mı? Yaxşıyım, bəli. Allah yaxşı eləsin. Sağ ol, bəli. Bu əlləri dala qoymadan gedə bilməz adam. Gedərəm. Nə tər gedərsiniz? Gedirəm, yap, yaxşı. Yo, biri var belə çətinlik çəksən, bir də var belə qəşəng gedirsən, yo, də? Yox, belə qəşəng gedir. Hansı, təbaq da yoxdur, istəyir, əlini dalıma qoyun, istəyir, belə gedir. Belə gedə bilərsən, əli qabaqda. Ha, gedərəm. Heç yorulmazsa? Yox. Dayımın adı nədir? Lələ. Lələ. Bəli. Lələ dayı? Ha. Pasportda lələdir? Bəli. Familiyan? Ağayev. Ağayev lələ? Bəli. Ooo. Lələ nə deməkdir? Ağa deməkdir? Yolə addır. Ben de bəzi adamlar atasına sonra qardaşına, böyüyünə lələ deyir. Aha. Həm də mənim adım elə anadan gəlmə lələ olur. O Dədə Qorqudda deyir ki, adını mən qoydum. Adınızı kim qoyub? Adımızı mənim atam, anam. Atanız, ananız lələ deyiblər olsun. Bəli. Lələ dayı. Bəli. Bəliniz şirin olsun inşallah. 80 var. 77-dir. 77, 3 il səhvim oldu, eybi yoxdur, bağışlayarsınız. Hayır, Allah başlayın. Dünyada ən qiymətli şey nədir sizcə? Qiymətli ən qiymətli şey insanda... Dünyada. Dünyada ən qiymətli şey insanda ağıldır. Sonra? Sonra can sağlığıdır. Sonra? Sonra bəssalam. Ağılınla canın sağsa, dolanacaqsa. Ağılın yoxsa, ağılın varsa, başqa şey sənə nə lazım? Ağılın yoxsa, başqa şey sənə nə lazım? Amma elə bir şey ki, var dünyada, o olmasa, insan özünü sərsəri kimi, bir avara kimi bir şey hiss edir. O necə şeydir bən? Bilmək istəyirsiniz? Bax indi ora. Baxırsa? Hörmətli tamaşaçılar, Lələ dayı dedi ki, ümumiyyətlə, Lələ dayı kimi çoxlarını danışdırdıq, dedi ki, can sağlığı, Lələ dayı da üstünə bir dənəsini əlavə elədi, dedi, o da ağıldır. Amma dünyada, Rafiq kişi demişkən, dünyada ən qiymətli şey Lələ dayı, vətəndir. Ha, söhbət yox, vətən, o, vətən başqa şeydir. Razısa məni? 100%. Hörmətli tamaşaçılar. Vətənin olmasa sən niyə lazımsan? Ay, vətəni qorumasa o sən nə kişisən? Ay sağ ol. Vətən üçün gələk canınla keçəsən. Ay sağ ol. Deməli, ağlın da olsa, pulun da olsa, canın da sağ olsa, vətən olmasa nə olar? Vətən olmaq heçsən, heçsən sən onda. Vətənin yoxsa, onda heçsən sən. Ruslar demişkən, nol can. Bəli, nol, nol yana yaxşı, adı bir noldur. Örməzi tamaşaçılar, biz Hacı Zeynəl Abdin Tağıyev qəsəbəsində olanda bizə bir axsaqqal yaxınlaşdı, dedi ki, oğlum, mən sənin verilişlərinə diqqətlə tamaşa edirəm. Sən gəl, belə bir sual qoy, dünyada ən qiymətli şey nədir? Gör, insanlar nə deyəcəklər? Vətən deyəcəklərmi? Biz də o kişinin arzusunu, istəyini nəzərə alaraq, bax, belə bir sual qoyduq. Amma bu sual, təbii ki, Müşubqarvat qəsəbəsində həyata keçdi və burada da bitiririk. Həqiqətən də dünyada ən qiymətli şey vətəndir, vətəndir, vətəndir. Ondan sonrakilər, Allah verər, inşallah yaşayarıq həmən o vətəndə. Sağ ol, Lələ dayı. Həmişə vətəndə yetirib o sona çatanlardan olasan. Allah sizi də var eləsin ki, belə-belə işlər görürüz, alanlarla izahat alırsınız, hər şey öyrənirsiniz. Çox sağ olun. Mən sizdən çox razı qaldım. Çox sağ olun. Sağ ol. Həmişə axsaqqal ol. Sağ ol.